Avqustun 25-də Laçın dəhlizi və şəhərinin Azərbaycanın nəzarətinə qaytarılmasından az sonra bütün Qarabağdan imtina etmək məcburiyyətində qalacağını anlayan Paşinyan ən çətin dönəmdə hazırlıq görür. Ermənistanın baş naziri Laçın ətrafında gedən proseslər fonunda daxili siyasətdəki hadisələrin hansı məcrada davam edəcəyini yaxşı başa düşür. Paşinyan hakimiyyətini itirəcəyindən və çevrilişlə üz-üzə qalacağından qorxur. Bunun üçün onun tutarlı əsasları da var. Maraqlısı odur ki, bir zamanlar əhalinin müxalifətinin yanından öz tərəfinə çəkmək üçün iqtidarın istifadə etdiyi şüarlar artıq əleyhinə dönməyə başlayıb. Özünü xilaskar təqdim etməyə çalışan müxalifət xüsusilə Paşinyanın irəli sürdüyü fikirlərin Ermənistana bədbəxtlik gətirməsi üzərinə vurğu edərək məhz itirilmiş mövqeylərini bərpa etməyə çalışır. Digər tərəfdən Paşinyanı qorxudan məqam Rusiyanın ölkədə milyarder Rubin Vardanyan və ex-ombudsman Arman Totoyan kimi simalardan alternativ qüvvə yarataraq onun hakimiyyətdən göndərəcəyidir. Buna görə də bir tərəfdən Azərbaycanın qarşısında geri çəkilən Paşinyan, digər tərəfdən güc strukturlarına etdiyi hücumları artırır. Məhz buna görə ki, erməni lider Müdafiə Naziri Suren Papikyanın rəhbərliyi altında ordunun rəhbər heyətini özünə sadiq qeyri-peşəkar kadrlarla dolduraraq onun loyallığını təmin etməyə çalışır. Üstəlik Paşinyan Daxili İşlər Nazirliyinin yaradılması prosesini də sürətləndirir ki, burada da Mülki Müqavilə Partiyasının məhəkdaş sayılan Andranik Köçəryanı rəhbər etməyi planlaşdırır. Bu da Paşinyanın mümkün əks inqilabi çevriliş yaşayacağı halda sərt reaksiya verməyə hazırlaşdığını deməyə əsas verir. Paşinyanın qarşısındakı əsas məqsəd Ermənistanın Rusiyanın uzaqlaşdıqda qərbə inteqrasiya olunmasıdır. Hətta buna görə Paşinyanın Qarabağı qurban verməyə də hazırdır ki, bunun son çıxışlarında da açıq şəkildə Qarabağın hərbi və təhlükəsizlik üzrə təminatçısının Ermənistan olmadığını söyləməklə əslində onlara cavab verdilər. Rusiyaya qarşı cəmiyyətdəki ritorikanı da dəstəkləyib, həmin əks inqilabi qüvvələrə qarşı müəyyən təhlükəsiz tədbirlərini sıxlaşdırıb və eyni zamanda Brüsselin tərtib etdiyi sülh danışıqlarında fəal iştirak edib, Azərbaycanla və Türkiyə ilə də münasibətləri yumşaldıb, münasibətləri inkişaf etdirib, mümkün qədər qısa müddət ərzində Rusiyadan uzaqlaşıb, qərb ilə inteqrasiya etmə, qərb ilə tərəfdaşlığı inkişaf etdirməyə çalışır. Bununla belə, Ermənistan rəhbərliyi hakimiyyətini sığortalamaqdan ötürü Rusiyaya qarşı kampaniyanı da dayandırmır. Baş verənlərin bütün məsuliyyətini sülh məramlarının üzərinə atmağa çalışan iqtidar bu faktı həmçinin müxalifətin uğuru qazanaraq onun üçün təhdidə çevrilməməsi üçün istifadə edir. Digər tərəfdən hakim partiya əhali arasında müharibə təbliğatını artırır və Azərbaycanın qisas əməliyyatı ilə kifayətlənməyəcəyini deyərək İrəvanın atacağı addımlarla bağlı özünü sığortalamağa və əhali arasında dayağını saxlamağa çalışır. Azərbaycanın Qarabağdakı son fəaliyyətləri Ermənistan və Azərbaycan arasında hərbi reallığın nəticəsidir. Laçının təhvilindən sonra belə Azərbaycanın Qarabağdakı hücumları dayanmayacaq. Bunun səbəbi Bakının son müharibənin nəticələrindən tam razı qalmamasıdır. Ən maraqlı məqam isə Ermənistan rəhbərliyinin əhali arasında fikir ayrılığına rəğmən Azərbaycana məxsus torpaqların böyük qismindən, o cümlədən eksklavlardan da imtinaya razılıq verməsidir. Əslində bu ehtimalı gücləndirən əsas məqam Ermənistanın gözlənilmədən M3 dövlətlərarası magistralının Gürcüstan sərhədinə gedən hissəsinin təcili təmirə başlamasıdır. Məhz bu yol Ermənistanı Gürcüstanla birləşdirəcək və Azərbaycanın eksklavlarının yaxınlığından keçən əsas magistrala alternativ hesab edilir. Digər tərəfdən Paşinyanın dəstəklədiyi Qarabağdakı separatçıların lideri Araik Artunyan da artıq Xankəndidən qaçmağa hazırlaşır. Ən qəribəsi isə Bakının qisas əməliyyatını böyük təhdid adlandıran Artunyanın qismən səfərbərlik elan etdikdən cəmi bir neçə gün sonra əmrini ləğv etməsidir. Xüsusi diqqət tələb edən məqam isə bu hadisələr fonunda Artunyana Göyçə gölü sahilində iqamətgahın tikilməyə başlamasıdır. Görünən odur ki, artıq təkcə İrəvan yox, həm də separatçılar da reallıqla barışmağa başlayıblar. Bu da tezliklə Qarabağ istiqamətində mühüm dəyişikliklərin yaşanacağını güman etməyə imkan verir.